Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz Xırdalan şəhərindəyik. Xırdalan dairəsində yeni tikili binada təmirli bir ev sizə təqdim edəcək. Ev bir otaqdan üç otağın düzəlməsidir, pirdelkadır. Qazlı, qubçalı, tam yaşayış olan binadır. Tam təmirlidir. 16 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Otaqları sizə təqdim edirik. Gözəl dizaynla təmir olunub, döşəməsi parketdir. Burada zaldır. Kombi sistemi çəkilib, su, qaz, ışıq, kanalizasiya, hər bir şey var. Hazır təmirli evdir. Xatırladım ki, mənzil qubçalıdır. Qiyməti bazar qiymətinə uyğun. Xırdalan dairəsində, Xırdalan şəhərinin girəcəyində yerləşir. Burada mətbəxidir. Qarşısında balaca bir eyvanıdır. Yola baxır. Evin sahəsi 72 kvadratdır. Bütün kommunal xətlər var, binada tam yaşayış var. Qiyməti isə 71 min manatdır. Burada son qovşaqdır. Tam təmirdən çıxıb, real alıcıya danışıq yeri var. ...16 mərtəbəli binanın 7-ci mərtəbəsi, 72 kvadrat, bir otaqdan 3 otağa düzəlmə, təmirli, qubçalı, 71 min manat başlanğıc qiymətlə. Hörmətli izləyicilərimiz, yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər, sağ olun.